ben sizi tebrik ediyorum. Bu güzel kitabı verdiler işlemeye bize. Sizin vetene, millete ne kadar bağlı olduğunuzdan ilk nöbete haber verir. Turançılık meselesini çok güzel kaydedildiler. Belki de dünyanın o bize karşı olan milletlerin gözünü köken birinci mesele turançılık oldu tarihten hemşe. Çünkü hiç vakit istemişler ki turançılık birleştiğin bir yerde olsun, Türk hakları bir yerde olsun ve bunların birliğini hemşe bozmaya çalışırlar. Hatta bir millete defelerle ağır verirler, bizi kimi, bizim zorluklarını diyecekler. 5-6 ad çıkartabilirler. Bir vakit Müslüman dediler, sonra Tatar dediler, sonra Azerbaycanlı, Türk, şimdi de dinler Azer, Vahva Azer ardımışır. Bilmirler, çok sözdün Azer. Yani bunu bilirseniz Azer sözü de hiç bize uygun olmayan, yani Fasların bir kuvvetli dinleydi, bile gelip çıkıyor. Bu gerek millet özürdüm dansı. Ona göre bu kitap, Muhtar Mellim'in bu kitabı Türk'ü özüne tanıtmak için yazılmış başlıca bir eserdi, güzel bir eserdi. Eğer okusalar, çok yaşıyorlar, çok teessüf ki bizde biraz kitap okumak da azdı. Ona göre ki milli ruh zehliydi, milli ruh, milli değerler bir kadar zehliydi. Bizim elbette güzel insanlarımız var, güzel tarihçilerimiz var. Bunlar ne eylesin, bunların yazdığını da gerek okuyanlar olsun, onları gerek ortaya koyanlar olsun, dinleyen olsun. Ben özür isterim sizden, ara bir ben internette Muhtarım Ellim bilir, böyle eserlerimi sadurdu yayıram bazılarını, Türkiye ile bağlı. İnanırsam en değerli bir mevzuya dokunursam ona 5 adam okuyup bakmır. Ama bir kadın der ki, dün Frankes'le tanış oldum, 100 adam ona beğendim bunu. Sağ ol. Bu bizim belamızdır, bu bizim bilirsem özümüzü terk etmememiz ve özümüze kıymet vermememizdir. Bu da bizim uçuruma aparan bir mesele demiş. Darım Ellim'in kitabını ben tamam okumadım, okuyacağım. Vaktim olmuştu, bir iki gün getir vermişti. Ama varaklamışım, gördüm ki çok güzel. Evvela o şairlik bakımından, nükte-i nezerinin çok güzel kuruluştu o eser. Diğer bir taraftan da orada fikir aydınlığı. Daha doğrusu bir Türkçülü ideolojisi geniş yer aldı. Ona göre yine de teşekkür ederim. Çünkü bu saat bizde bu meseleyi çok kabarık şekilde hayata geçirmek lazımdır. Çünkü bütün dünya, daha doğrusu Hristiyan dünyası bu saat Müslümanı ve Türkçülüğü aradan silmek için büyük işler yaparlar. Geniş işler görülür. Ona göre de bize özümüzü dert etmek lazım, özümüzü tanımak lazımdır, tarihimizi bilmek lazımdır. Tarihini bilmeyen adamlar, yani halka hiçbir fayda verebilmez. Tarihini bilmek lazımdır, tarihi öğrenmek lazımdır. Tarih de bile bile yaranır, bile bile bir adamın, tek bir adamın, gerek ziyalılar, başaranlar, kalem ehlileri, sonra alimlerimiz, alimlere emniyetle kömeylemek lazımdır. Alimin tek eline ses çıkabilmez. Ben çok danışma olar bu hafta, o ki deyirsiniz Turan mesela bir dediler ki geri şahitler ki güya ki Turan ordusu yaratılacaktı. Ben dedim onu koymazlar yaranmaya. Çünkü buna arkayın olun. Çünkü dünya bu saat büyük devletler hamısı bizi istemeyendi, Turançılığı istemeyendi. Turan ordusunun yaranmasına onlar imkan vermez. Bu vakit Süleyman Demirel dedi ki 21. asır Türk asır olacak. O sözün özünde de bir büyük nüksan sen var idi. Onu deyip şuar elmek lazımdı. Her düşmanı daha da ayırtmalıydı. O yaxşı şey değil. Ama Çin'i görmek lazımdı. O ülkeleri, bizim o kardeş Türk ülkelerini, devletlerini birleştirmek lazımdı. Onlarla görüşmek lazımdı. Tedbire görmek lazımdı. Onu görmeye vezire başka boş boş söhbətler lazım deyil. Neyse, ben sizi təbrik edirəm. Allah bu sizə yine şıxlı bir həyat bəxş eləsin ki, belə əsərlər yaradasınız. Çox lazımdır bizə. Biz milli ruhdan həmişə kənarda qoyublar bizi. Mən yadımdadır ki,
uşaq idim, qonşumuz gedir. Şəkil almış şəkillər, türk şəkil çəkmişlər, güya türkdür. Başının ortasında bir, belə bir türk qoy var, eybəcə şəkillə çəkdilər, bunlar türkdür. Onu bizə təqdim edirlər, yəni türklər pis adamlardır, belə adamlardır, eybəcər adamlardır, yəni onu təbliğ edir. Amma bugün çox şükür ki, o kitablar da yazıla bilir, o yazılı və bizim özümüzü dərk edənlərimiz də çoxdur ki, biz milli kökümüz, milli soyadımız, soyadımız kimdir, nədir və biz bunun üstündə də bitməliyik. Sağ olun, sizə təşəkkür edirəm. Bugün mənim üçün, bu şeir həvəskarları üçün çox sevimli bir gündür. Bu kitabın özü elə bil ki, 3-4 milyon tarixi gətirib qoyub bizim babamıza, deyib, baxın, bax, biz büyük. Doğrudan da mən baxıram. O tarix baxımından dedi, sonra o yalnız dastanından dedi, Nüfan qardaşım. Doğrudan da bu türküyü dünyada çox öyrəndilər. Biz ərəbi o qədər öyrənmirdilər. Bu türkoloji elmini şərtə yazdıqlar. Onu bizim tutaq türkologumuz, məndən daha yaxşı bilir o işləri. Elə Macaristan olsun, elə Rusiyanın özündə olsun, Amerikada olsun, məktəblər var ki, türkü çox dəqiq öyrənirlər. Elə dəqiq öyrənirlər, Yaponiyada da məktəb var, Uyğurustanda da var. Çox dəqiq öyrənirlər ki, sabah oradan nəsə öyrənir, onu türkiyə qarşı işləsinlər. Türkiyoloji elmi indi üstümüzdən bir şey tapışırlar ki, deyilər ki, nəyə ki bu işdən deyil, ümumi şəkildə dünya türkiyologiyasının ustadlarının işte o nəsələri haqqında məlumat verir ki, sonraki bilsinlər. Belə mən onun nə qədər o yana bu yana baxdığımı ölçüsəm, deyəm, burada tonlarla kitab deməkdir. Deməli, işləyiblər, bəyək qardaşım dedi, Şəhnamə ki, məsələri bizə gətirib o kavab kimi elə göstərdi ki, bu yaxşı xoyətdir, bunu yemək lazımdır. Yəni bizim o bilgəmiz dastanıdır, o bizim bəzi dastanlarımızı divan-ı lüğəti, türk variantı var idi, özbəklərlə tərcümə eləmişdir. İndi bunun da bizə Rami Dəşkər tərcümə elədi, sağ olsun, bizim variantda var. Böyük dastanları bizə demirdilər. Eləsini də elə deyirdilər ki, heç bizim türklərini döy. Bu kitablarla baxdım ki, doğrudan da İqbal bəy, bir ənənə, bir məktəb yaradır. Buna məktəb demiyorlar ki, son dövrdə güldən, bülbüldən yazmaqdansa, eşkidən, nəmlədən yazmaqdansa, belə əsərlərə üstünlük vermək lazımdır ki, bu yaddaşdır. Bu, bizim ustad türkoloğumuz dedi, yazıb türklər əsərini, hələ də nə qədər neçə ciddi əsəri də var, o da çap olunacaq. Dedi ki, bunun bədii hissəsini, bayaq, şeylərə dedi ki, iki misra ilə bütün tarixi ora qoymaq olar. Aşıq Ərəskərin məsələn görsən, o şeylərini deyilədi ki, orada bir fikir, elə bilir o fikir haqqında bir iki böyük roman yazmaq olar. Mən sizə can sağlığı arz edirəm. Sonra bu partiyanın rəhbərliyinə təşəkkür edirəm. Fərəc bəyin də ad günüdür, bunu da təbrik edirəm ki, Allah canını sana versin, ömrünüzü versin ki, bu partiyanı yaradırıq, bu əziyyət çəkib, bizim də kimi ziyalıları cəm edildi yerə ki, birimizi tanıyaq, belə birimizi, o tarix qardaşım bizi tarixə həkk edir. Bunun özü böyük bir şeydir. Yəni, çox siyasiləri də tanıyırıq, bir cəmiyyətdə yaşayırıq, bir şeylərdir. Yenəsinin laqidliyini də gördük, himayəsini də gördük. Mən bu partiyanın bu himayəsinə heyranım və onu bilirəm ki, daim bu himayə olacaqdır bizim üçün. Bizim yazarlar üçün də, alimlər üçün də, hələ burada çox kitablar təqdim olunacaq. Bu qardaşımın da mənə gəlib birinci kitabı bu deyir, hələ çox belə romanlar yazacaq. Çünki bu çox möhkəm başlayır. Bu məktəbi ki, qoymuşsan qardaşım, bunu davam eləməsən, sən incə. İkinci də qardaşımın nəslindən deyim, alim nəslidir, namaz müəllimindən, şimşək elmədi, doktorudur, atası rəhmətli, el aşırı sənətidir. Bu haradan gəlir? Özü də ki, yenə də sənət adamıdır. Bu sazı sinəsində basanlar artıq dedi ki, 4-5 milyon qabaqda bizim sazımızın uğurlarımız gəlir, dərək olunur, gəlir, dur, gözümüzün qalanında. Mən, hələ bu, mən Göyçən məktəbini demirəm, bunu Azərbaycan. Bu hamısı gəlib cəmləşib, bu Nisari qardaşımda ki, Nisari qardaşımda bunu davam edətdirir. Yəqin ki, bu, sonra bunun şagirdlər də çıxacaq ortaya, davamçılar da gələcək. Mən hamımıza uğurlar arzulayıram. Bu bizim üçün xoş gündə, bizim xoşbəxtlik.
Qardaş, bu da can sağlığı, yaxşı, yaddaş və qələm. Sağ olun. Buna belə baxdığım düşmənlərimiz var. Bu aslında bu qədər var. Hər birinizi salamlayıram. Və bugün elə bir tədbirin iştirakçısı olmaq şərəfindən ayrı olmuşam ki, bu mənim yuxusuz gecələrimdir. Bu mənim xəyallarımdır. Bu mənim arzularımdır. Danəm, sizə təşəkkür edirəm. Sizə təşəkkür edirəm ki, Aydın müəllimin elmi aspektlərdə sətirlərə tərk elədiyi o tarixi siz misra-misra şeirə çevirib bizlərə verdiniz. Və mən çox sevinirəm ona görə ki, bugün biz heyslənməyək ki, bizim gəncliyimiz oxumur, gəncliyimiz tarixlə maraqlanmır. Yox, elə deyil. Gəncliyimiz tariximizlə də maraqlanır. Elmimizlə də maraqlanır, ədəbiyyatımızla da maraqlanır. Mirzə müəllim, deyirsiniz ki, eşqdən, sevgidən yazırlar. Sevməyən insan bu əsəri ortaya qoya bilərmi? Eşqdən yazmayan insan bu əsəri meydana çıxara bilərmi? Mümkün deyil. Sevgisiz xeyr. Xeyr. Günün birində Nistalı müəllim və mənim bir müsahibəm olar. Nistalı müəllimin sevgi etirafı. Onda görə deyirsiniz ki, sevmədən bu əsər meydana çıxa bilməz. Yəni, sizi o reqlamentə əməl eləmək məqsədilə qısa deyirəm və bir daha Nistalı müəllim, sizə uğurlar arzulayıram. O sətirlər ki, bizim içimizi İçimizdə olan arzularımızın daha da gerçəkləşməsi üçün bir vasitə olacaq. Və mənə elə gəlir ki, düzdür, kitab oxumaq biraz, internet bizi belə eləyib ki, kitab oxumaqdan biraz kənar düşmüşük. Amma mən çox istəyərdim, bir növ, bilmirəm, təklif kimi aydın, bilmirəm, qəbul eləyərsiniz, eləməzsiniz. Müəyyən portallarda da bu dastan hissə-hissə təqdim olunsun, yəni gəncliyi oxusun, yəni bir-iki portalla rahatlanmaq lazımdır bütün portallara, kim verəcək öz vicdanına qulaq atsın, yayınlasın. Çünki bu bizim sabahımızdır, bu bizim keçmişimiz, sabahımız, gələcəyimizdir və bizim bu ağrını acıyan, yaşayan insanlar bu Turanın həsrətini çəkib, o məşəqqətlərə tablaşan insanlar bilir Turan nədir, türkçülük nədir. Turanın türkçülüyü lahiyyə xətrinə işləmək lazım deyil. Turan fikri, Turan ideyası, verin lahiyyəmi qrant alıb, onun üçün deyil. Turan bizim ömrümüz, günümüz, sabahımız, yuxularımızdır. Və inşallah, inşallah, inanıram ki, bəlkə də görə biləcəyik biz, bəlkə də görə bilməyəcəyik, amma bizim övladlarımız görəcəklər. Görəcəklər, böyük Turan ordusunda görəcəklər. Bizim türk qardaşlarımızın, türk xalqları bir araya gələcək, ölkələr, Özbəkistan da, Qazaxıstan da, hamısı birləşəcək və bütün dünya, bir yadımda deyil, adımdan, bəlkə siz xatırlayarsınız, bu erməni mənbəsidir. Orada o müəllifin adı yadından çıxıb deyir ki, Allah Türkiyə lənət eləsin. Nə eləyək ki, biz onları yer kürəsindən silə bilmirik? Bilirsinizmi niyə? Çünki onların xeyir duasın Tanrı özü verib. Yəni, ona görə də bizi silmək mümkün deyil və yenə deyirəm ki, bir ola, birləşək, əqidəcə birləşək, fikircə birləşək və birbirimizin paxılığını çəkməyək. Nə qədər ki, bir-birimizin uğuruna sevinəcək, nə qədər ki, maskadan uzaq olacaq, üzdə bir cür, arxada bir cür olmayacaq, onda bizə heç bir düşmən bata bilməyəcək. Kitabçıları, sözsüz ki, bu gözəl kitabın müəllifi Niftalı bəyə təbrik edirəm. Çox gözəl bir tədbirdir. Allah qoysa bu axarımcı olsun, onun davamını görək və belə bir tədbirlərdə yenidən də görüşək. Mən bir məsələni, iki məsələni daha doğrusu qeyd eləmək istəyirəm. Biri şad xəbər kimidir. Yəni 23-29 noyabrda Moskvada Qaraçay Balkar xalqının etnogenezi barədə dünya beynəlxalq elmi konferans keçirildi. Orada bir neçə elmi deməli sahələr üzrə, hətta bunu kongres də deyirdilər ki, bu heç konferansa doğuşamır 300 nəfər 18 ölkədən. Çox maraqlı debatlar oldu. Sözsüz ki, bizim o üzdən Iraq qonşularımız orada təxribatlar verədilər.
sonra daimi o anti-Türk mövqeydə olan akademik çevrələrin nümayəndələri də orada mübahisələr oldu. Amma ümumi son nəticədə o konfransda belə bir qətnamədə fikirlər öz əksini tapdı ki, indi bunu düzdür, biz burada oturub məsələn, Şümer və Türk dünyasından danışırıq. Amma faktiki məsələ ondadır ki, məsələn, həmin konfransda qəbul olunmuş tezis də göstərilirdi ki, və bu da böyük uğur sayılır Türk dünyasının tarix elmi üçün, ki, bu skiflər dediyimiz, çoğuzlar dediyimiz bu tayfa birləşməsinin, böyük bir etnosun içərisində türklər də vardı. Bax, bu söz öz əksini tapdı. Yəni ki, burada dünyanın, hesab edin ki, 18 ölkəsindən yığışmış alimlər bu fikri qəbul etməyə başladılar. Yəni, bu ola bilsin, indi kiməsə burada bir qəribə görünə bilər, amma fakt budur. Yəni, 50-ci illərdən bu yana qədər skitlər, çoğuzlar da əslində bu. Bunların türk olması söhbəti bitmişdi. Yəni ki, bunlar farslılar qutardı, getdi fars tayfalarıdır. İndi isə qəbul olundu ki, yəni artıq haradasa biz görürük ki, o anti-türk buz sınmağa başlayıb. İkinci məsələ, məsələn, Orxan Yenisi yazıları bilirsiniz ki, ən qədimə aiddir 7-ci əsrə. Amma indi Kuban yazıları var idi, çıxmışdı, onu heç cür istəmirdilər. Türk yazısı olsun deyə yoxsunlar və o da qəbul olundu ki, eramızın əvvəlinin 1-ci əsrinə aid olan Kuban yazıları da türk köklüdür. Yəni ki, bütün türk qrammatikasına uyğun olan bir yazılardır və ancaq bu baxımdan oxuna bilir. Yəni, indiyə qədər bu qəbul olunmurdu. Birinci növbədə də Rusiya elmi tərəfindən, o da qalsın ki, Avropa alimləri tərəfindən. Bax, burada çox maraqlı fakt var. Düzdür, şumerologiya üzrə orada seksiya yox idi. Əsas məsələ gedirdi orada erkən orta əsr antik dövr arxeologiyası, filologiya dilçiliyi və s. məsələləri. Türk nəyə görə şumerologiya üzrə yoxdur? Çünki Türk Respublikalarında şumerolog alimlər də yoxdur. Məsələn, bu böyük təəssüf edici haldır. Mən təəssüf edici deyirəm, əslində bu bir abırçılıqdır. Bundan sonra yəni, türkologiyanın özünü götürsək çox bərbad vəziyyətdədir Türk Respublikalarında. Çünki mən bir fakt deyim, 2007-ci ildə hətta Türkiyədə dəfələrlə dəvət olunan Azərbaycanı, bilmirəm o dəvət olunur və yox, dünya şöhrətli türkolog sayılır. Bir 20-yə qədər türk dillərinin bilicisidir. Hətta o dərəcə bilicisidir ki, məsələn, Peterburqda otura-otura Azərbaycanda tutaq ki, Naxçıvan ləhcəsinin incəliklərini bilir və s. Anna Dubovar. Məsələn, Anna Dubovanın əsəri çıxdı 2007-ci ildə. Yəni, tanınmış türkologdur. Bütün həyatında bu nəsir. Və orada göstərir ki, türk dilin qurtu cəmi 2500 il yaşı var. Altay dağlarında peydə olub. Və hunlarla bu yayılmağa başlayıb, hətta yayılmayıb, hətta yayılmağa başlayıb. Yəni, bu bunu göstərdi bu əsərində. İndi isə, məsəl üçün, bu cür qərarın qəbul olunması ki, o konfransda ki, türk dilinin tarixi çoxu skiflərdən başlayıb. Bu özü haradasa böyük bir uğurdu ki, artıq biz görürük ki, bu buzlar əriməyə başlayır. Yəni ki, bir tərəfdə var ki, bu həm də konfrans türk dünyasındakı türkoloji araşdırmaların nə qədər zəif olduğunu və ümumiyyətlə bu yöndə çox heç aparılmadığını göstərdi ki, onların qarşısına çıxartmağa faktiki alim yox idi. Ona görə də bu konfransda şumerologiya məsələsinə toxunmadı, türkologiyanın problemlərinə toxunmadı, yalnız toxundu Skif-Sak dövründən başlayaraq ta orta əsrlərə qədər, arxeologiya və s. Yəni ki, problemlər bax budur. Amma Niftalı bəyin yazdığı əsər belə bir yerinə düşüb. Bir məsələ də var ki, hələ o Anna Dubonun çıxdığı əsər 2007-ci ildə, eyni vaxtda Moskvada 2007-ci ildə astroloqların kongresi keçirilirdi, ümumi dünya. Orada deməli, Simo Parpola çıxış elədi, bu fin
qədim paleolingvistidir. Onun çox yaxşı bir tədqiqatı vardı. O deyirdi ki, biz gərək o mövzuya qayıdaq ki, Şumer dilində türk sözləri var. Yəni ki, bu artıq, indi biz bunu başa düşürük. Yəni, vəziyyət o cürədir ki, biz bunu alqışlamalıyıq. Çünki öz mütəxəssisimiz yoxdur. Heç olmasa, kənar mütəxəssis bunu deyir. Çünki onun bu dediyi hələ həmin ildə çıxmış o anladıb onun əsərinə böyük zərbə idi. Çünki o deyirdi 2500 il yaşı var, bundan o tərəfə türk dili getmir. Bu isə deyir ki, Şumer dövründə artıq türklər var idi və onların sözləri Şumer dilinə keçmişdi. Amma ümumiyyətlə dünyada bu antitürk mövqe qalır, özü də akademik elmdə. Məsələn, 2013-cü ildə Afina Universitetinin Türkologiya kafedrasının işçisi var, əməkdaşı türkologdur, Ioannis Kenanidis. O, məsələn, bir məqalə yazdı, Şumer-Türk paralelləri. Bu məqaləni heç bir dünyada Impact Factor jurnalı qəbul etmədi. Buna geri qaytarırdılar ki, bəs bu sizin konsepsiyanız qəbul olunmuş konsepsiyaya ziddir. Nəhayət o öz cibinin hesabına digər Impact Factor jurnalında verdi bu məqaləsini çıxdı, bu Amerikada çıxdı o məqaləsi. Bu o da qayıtdı ki, bu Şumer, hətta o demirdi ki, Şumer dilində türk sözləri var. Hətta o deyirdi ki, Şumer dili onun türk dilinin bir qoludur. Belə bir ideya ortaya atırdı. Və çox yaxşı ki, bu onun məqaləsi çıxdı. İndi çox maraqlıdır ki, onun məqaləsini indi göz ardına varırlar. Yəni, siyasət belədir ki, əgər biz onu tənqid eləsək, tənqid üçün gələk nəsə əsas gətirək, o da əlimizdə yoxdur. Yəni, fakt qalır ki, bunu göz ardı edək ki, ümumiyyət elədir ki, belə bir şey olmayıb. Eyni oyunda Azərbaycanın tədqiqatçı Elşad Əlinin başına gəldi, Əlilinin məqaləsi çıxdı. Akkad dilində türk sözləri, paralelləri çox maraqlı mövzu idi. Amma onun da bəzi Impact Factor jurnallarda məqaləsini qəbul eləmirdilər. Yəni, açıq yazıb göndərirdilər ki, sizin yazdığınız fikir ümumi qəbul olmuş fikirə ziddi. Əsasdır gətir. Eləsi var ki, mən tək əsas gətirmirdim. Nəhayət onun jurnalı Avstraliya jurnalında çıxdı, bu Avstraliyanın dilçilik problemləri jurnalında. O da ki, o Türkiyəli bir araşdırmaçı var, çatılıq, onun necə deyərlər hesabına olundu. Yəni, istər-istəməz artıq dünyada bu proses gedir. Yəni, SSR-i dağıldıqdan sonra bu türk xalqlarının həbsxanası dağıldığından sonra istər-istəməz artıq qərb alimləri də, rus alimləri də getdikcə artıq o artan o kəmiyyət qarşısında, o elmi kəmiyyət qarşısında geri çəkilirlər. O baxımdan da mən yenə deyirəm ki, alimin yetişdirilməsi üçün bura əlbəttə ki, dil o bilməlidir, dilləri bilməlidir, alimin yetişdirilməsi üçün o da analitik təhlil olmalıdır və ən əsas bir onun o bir növrəsindən biri də onun vətənpərvərliyi olmalıdır. Öz tarixinə sevgisi olmalıdır. Və bu baxımdan da Miftalı bəyin yazdığı əsərlər o silsiləsini götürsək, görərək ki, bu da bizim o gənc nəsildə həmin o öz vətənpərvərliyi, öz tarixinə sevgini necə aşılayır. Yəni, bir növrə bax, bu cür əsərlərdir ki, bu növrə üzərində də gələcəkdə indi Allah qoysa bizim böyük alimlərimiz yetişər ki, qərbin və yax Rusiyanın o anti-türk mövqeyli o qurduğu səddini sındırsın. Təşəkkür edirəm. Bəylər, xanımlar, sözümüzü hörmətli və dəyərli alimizə deyən xoş sözlərdən sonra bizə də deyən xoş sözlər bizi iki qatı tutandırır. Biz hələ bu yola yeni çıxan insanlardanıq və böyüklərimizdən öyrənirik. Mən imkan oldu elə indicə o kitabı biraz vərəqləmək. Doğrudan da çox dilə yatımlı, mən deyərdim ki, yeni laylalardır bu. Ona görə də inanmam ki, çox qısa bir zamanda özü üçün çox böyük bir oxucu auditoriyası qazanacaq və o haqqında danışdığımız Şahnamədən, erməni uydurmasından, digər xalqların uydurmasından fərqli olaraq bu bir tarixi gerçəkliyi olduğuna görə də və dilə yatımlı olduğuna görə də bu da bizim cozuqların sevimli nəğməsinə çevriləcək. Daha çox erkən yaşlarda şurlarımızda özünə dərin iz bıraxacaqdır.
Mən xüsusilə kitabın o giriş hissəsindən baxanda gördüm ki, burada əmək hissə insanların əksər etdiyi Milli Dirçəliş Hərəkatı Partiyasının nümayəndələridir və bu məndə o təəssüratda yaratdı ki, bu həm də bir partiyanın siyasi ideoloji xəttidir. Mən buna görə həm Fərəs bəyə təşəkkür edirəm, Fərəs bəyə başda olmaqla burada gördüyüm və görmədiyim Milli Dirçəliş Hərəkatı Partiyasından olan dostlarımıza, ideoloji qardaşlarımıza təşəkkür edirəm ki, bu prosesdə bundan sonra da davamlı olsunlar. Düzdür, siyasi partiya olaraq cari ictimai siyasi proseslərlə də məşğul olmaq lazımdır. Amma ideoloji iş bir partiyanın işi deyil, bir nəslin işi deyil. Bu nəsillərdən nəsillərə ötürülən davamlı bir zəncirvari prosesdir. Və şükürlər olsun ki, bu prosesə bizim ziyalılarımız, aydınlarımız da qoşulubdur və onların apardığı proses yenə də onların iştirakı ilə davam etdirilir. Mən çox danışmaq istəmirəm. Burada başqa dəyərli ziyalılarımızın da dəyərli fikirləri olacaq. Onları dinləmək mənim üçün daha zövqdür, daha xoşdur. Amma yenə də söz verdiyinizə görə təşəkkür edirəm müəllifə, can sağlığı arz edirəm. Çünki mən görürəm ki, bu birinci hissədir. Onun ikinci, üçüncü hissəsini görmək arzusu ilə və o kitabların da təqdimatının iştirakçısı olmaq arzusu ilə təşəkkürümü bildirirəm. Çox sağ olun. Təşəkkür edirəm söz verdiyinizə görə. Tarix bəy partiya adından danışdı. Hər halda biz kitabı oxumamışıq, ardından kitab təqdimatında kitab oxunur, onun fikirlərimiz bölüşür. Bir neçə gün öncə müraciət elədiniz ki, kitab məndədir. Hər halda ümumi danışa bilərik, ideya haqqında danışa bilərik. Müxtəlif siyasi düşərgələrdə olsa da hamımızı birləşdirən düşüncədir bu, Turan düşüncəsi. Bugün Avropa məkanında, Avropa Birliyi ətrafında Xristiyan dünyası birləşib. Ərəb dünyasında Ərəb Liqası adı altında, Ərəb Birliyi adı altında Ərəb dünyası birləşib. Slavyan birlikləri var ayrı-ayrı. Nəyə görə Türk dünyası üçün Turan Birliyi olmasın? Turan Birliyinin mahiyyəti bugün siyasi deyil. Bunu hamımız yaxşı bilirik. Və əsası da qoyulanda siyasi birlik kimi qoyulmamışdır. Amma bugün Turan Birliyinin iqtisadi və mədəni tərəfləri inkişaf etmək üzrədir. Amma Turan Birliyinə gedən yol necə hamarlanmalıdır? Yəni, bunun nəzərə əsasların vaxtilə Ziya Gökalp qeyd etmişdi ki, Türkiyənin elementləri ilə zənginləşdirilməsi və Türkiyənin Türk elementlərindən, kənar düşüncələrdən təmizlənməsi və burada Oğuz Birliyi və nəhayət Ümumi Turanın düşüncəsi var. İkinci aspekt, ikinci yanaşma bizi daha çox düşündürür. Yəni, bugün burada Milli Dirçəliş Hərəkatı Partiyasında da Güney Azərbaycan, Bütöv Azərbaycan düşüncəsi çox aktualdır, siz də fəaliyyət göstərirsiniz. Biz əslində Bütöv Azərbaycan ideyasına dəstək verməklə gələcək Turanın formalaşması üçün, gələcək Turana gedən yolun hamarlaşması üçün çalışırıq. Yəni bu Turana gedən yolun istiqamətləndirilməsidir. Bu yoldanımızda uğurlar bilirəm. Miqdalı bəyə bu ideyanın ədəbi formasını, yəni o qədər şəkildə ifadə etdiyinə görə təşəkkür edirik. Yəqin ki, davam olacaq. Bayaqları Tarih Bey baxanda bir daha təkrar eləmək istəyirəm ki, birinci sizləni gördüyü orada. Yəqin davam olacaq və kitabı oxuyub bir daha kitab öncəsi, yəni kitabı oxumadan təqdimatda iştirak etdiyimizə görə sizdən üzr istəyirik. Amma kitabı oxuyandan sonra da yəni fikirlərinizi bölmək üçün imkan olacaq. Partiyaya başda Fərəz Bey olmaqla təşəkkürünüzü bildirdik bu kimi ideoloji məsələlərə diqqət ayırdığına görə və bir daha təşəkkür edirəm ki, bugünkü təqdimata bizləri dəvət edəniz. Sağ olun. Məndə bir qəribə səhnə var. Yəqin ki, Şəhna mən hamı oxuyur. Bilir onun içindəki olan mahiyyətləri. Maalesef onu oxuyur. Çox, yox, yox, əşdinə, əşdinə oxumaq lazımdır. Hər şeyi oxumaq lazımdır. Orada bir səhnə var. Biz çox şeylərə nəzər diqqət yetirməmişik. Firdevsi kimi adam böyük bir həqiqəti inkar eləyə bilməyib. O nədir? Orada təsvir olunan devlər deyilən şey türkləri nəzərdə tutub da Turan. Turan. Adı da elə Turan gedir. Turandır. Və bu dev neyməyib? Bunun təhmirazına yazı öyrədib. Dev. Bəli, dev. Yəni türk. Turan. Türk devdir. Bu da Təhmürasdır, bunların böyük hükmüdarlarının baralarından biridir. Yazını ona öyrədən məhz o deyildir. Bu bir. İki, mənim bir böyük Güney Azərbaycanlı Şəhriyarın bacısı oğlu idi, böyük şəxsiyyətidir, onun çox böyük tədqiqatları vardı, Əlfəs Hüseyni. Onun məndə əl yazması ilə bir
beytlik şeiri var. Deyir ki, sözlerini çıxarsam şahnameden, cedename alınar bu hengameden. Sağ olun. Sonra herkesi salamlayıram. Ben de kitabı indi götürdüm. Kitap hakkında məlumatım yok tabii ki. Partiyanın belə bir gözəl işdə öz təşəbbüsü olması üçün başta rəhbərimiz Fərəz bəy olmaqla hər bir təşəkkür edirəm. Miftalı müəllimə uğurlar diliyirəm bu kitabla bağlı. Axırıncı yox, axarıncı olsun. Mən də sözsüz ki, təşkilatdan seçkilərə qatılmışam, bələdiyyə namizədə olaraq. Bəli. Sabahını səs versin. Təbii ki, yəni biz Azərbaycan, Türkiyə ilə bərabər işlər yapırıq, işlər görürük. Orada belə bir söz işlədirik daima. Biz müstəqillik yolunu keçmiş bir insanlar olaraq, tanıyanlar bilir, özüm haqqında çox geniş məlumat verməyədim, vaxt alınmaq üçün. Ben Türkiye'nin bağlı biz işler görende orada neyi öne sürürük? Bizim için edebiyattı, sənətdir. Bunlar bir bəhanədir, böyle deyək de. Yani bizim için önemli olan millətdir, Türk birliğidir, bütün Azerbaycançılıqdır. Biz onun için çalışırıq. Bugün Niftalı müəllimin bu cür gözəl kitabın nərsəyə gəlməsi bir növ nəyi xatırladır? Qılıç və qələm. Bəzən qılıncın deyə bilmədiyi söz, sözünü deyə bilməyəcəyi yerdə qələm öz sözünü deyir. Bu baxımdan Niftalı müəllimi təbrik edirəm. Müəllim olaraq, böyük olaraq qarşısında baş əyirəm, saygılarımı sunuram. Belə deyim. Hər birimizə nə arzu edərdim? Vətənpərvər bir xanım olaraq hər birimizə bütün Azərbaycanın vətəndaşı olmağı və böyük Turan birliyinə qatılmağımızı arzu edərdim. Bu qədər. Vaxtınızı çox alın. Xoş görüşdük. Görüşlərimizin hamısı baxdılar. Məclislərə təsadüf edəsin. Mən Mühtar bəyi təbrik edirəm. Uyuxsuz gecələrini böyük zəhmət sərf eləmişəm. Bunun üçün bir daha sizə təbrik, can sağlığı, nailiyyətlər, uğurlar arzu edirəm. Bir şey demək istəyirəm. Mən hərdən deyəndə bəzən deyirlər ki, Sovet hökumətinin vaxtı idi. Sovet rejimi idi. Amma bu Sovet rejimi ancaq bizə aid idi, bizim millətə aid idi. Bir epizod deyəcəm. Şotar Ustabeyli'nin pelenç tersi giymiş. Bunu piyasanın mükeddemeni Dilara Aliyeva dinledi. Bu orada yazır ki 13. əsrde Şotar Ustabeyli düzdür mövzu Ərəb mövzusu olsa da öz yaşadığı şəraitə, nə bilim Tamariya onun əlinə və üç respublikanın, üç dövlətin xalqına aid edir. 13. əsrdə Ermənistan var idi. Elə Sovet hökuməti bizə aid idi. Nəysə, bax belə məqamlar gələndə bilmirəm, yaşa dolmuşam, ya elə hamıya gənclikdə təsir eləmir, yaşa dolandan sonra bu çox ağrılı fəsadlar gələrdir. Bəhanə də qoyuruq ki, Sovet rejimi idi. Nəsə, xalqıma, Türk xalqına, onun alimlərinə, yazıcılarına, tədqiqatçılarına can sağlığa deyirəm, o cümlədən qardaşına. Deməli, biz bir məqamı qeyd etmək istəyirik, bədii hissəyə keçirik. Bu bədii hissəyə bizim Turanın o qədim kingriçilik də tanrıçılıqdır. Hər dində belə bir mistik ifadələr var. İslamda deyilir, cənnətin yer üzündə üç nişanəsi var. Biri farıdır, biri əncirdir, bir də nədir?
bir de kurma. Deməli, bunlar nə ilə bağlıdır? Bir Adəm Peyğəmbər cənnətdən çıxanda üstündə əncirdən paltarı, əlində xurma ağacı, üstündə də bir arı qonu çıxıb. Bu, yəni mistik ifadələrdir. Ona görə cənnətindən deyə bu dünyanın nə işıqlarını ölçüləri üst-üstə düşünür. Bunu üç şeydən başqa, bu şey üst-üstə düşünür. Gəlin tengricilik, ilk tarçalanlığının tengricilikdə də belə bir ifadə var idi. Deyirdilər, Tanrının yerində üç nişanəsi var. Onlardan biri bozqurt, biri kürk, biri də saz. Saza Tanrının səsi deyirdilər. Bugün Turan Türkün vətənidirsə və biz bu günləri Turan məclisində yığılmışıqsa, sazsız təfərləri mümkün deyil. İftarlı Göyçəli də eyni zamanda aşıq da, ozandır. Ozan da Türk millətinin çox böyük bir simbolik rəmzidir. Ozan qoluşlar da. Üzeyir Acıbayev də deyir ki, saz onların müasir formasıdır. Deməli, biz partiyanın ideoloji hədəflərinə uyğun olaraq hər il ənənəvi bu dekabr tədbiri keçiririk və bu dekabr tədbirlərimiz Dünya Azərbaycan Həmrəyliyi Günü ilə bağlı, məsələn, bugün qeyd elədiyimiz bir kitabın informasiyalıqla bağlı, bir kitabın təqdimatı ilə bağlı, yaxud da gənclərindən kütüb Azərbaycanlıq, yaxud da Azərbaycanın müasir inkişafı təhsili ilə bağlı keçirilən ənənəvi görüşlər olur və biz bunu həmişə əsasən çalışırıq liderimizin ad üçün də salıq, o ərəbəyin salıq. Və biz bu hazırlatdığımız toplarda, hər tədbirdə də, dekabrda ənənədə seçirdiyimiz bu tədbirlərdə də partiyanın ideoloji hədəflərini ifadə edən toplar hazırlayır. Məsələn, ötən il biz partiyanın liderinin belə deyək, həyatını təda etdiyi ideoloji hədəflərdən biri olan Kütüb Azərbaycan toplusu almışdı və Kütüb Azərbaycanda çox simbolik olaraq xarakter daşıyırdı. O, Azərbaycanın, Azərbaycanlılar yaşayır, belə deyək, Azərbaycan hissəsini ayırıb Şimali Azərbaycanı, Güney Azərbaycanı ayırıb Şimali Azərbaycanı birləşdirdi politikasını. Bu gün də biz partiyanın və partiya sədrinin növbəti bir ideoloji hədəf olan Kurançılıq Türk Birliyi ideologiyasına həsr olunmuş, onun için bu izləyəm və bu kitabın təqdimatı şərəfini Turan tortu təqdim edirik, sunuruq sizlərə və bu tortun kəsilməsində hamınızın iştirak eləməsini arzulayırıq və bundan sonra bizim zalımızda bundan sonra bizim zalımızda deməli bir şirniyyət şübrəsi, çay şübrəsi olacaq, hamınızın orada iştirakını arzulayırıq. Sonra gelmez, cemalet bir ağır fergâhidir. Ağzından gelmez. Tahkı denen diren dayan sıkıntı şirket yaralanır. Ehsen denen yiğitlere tarih dastan yaralanır. Eylenler yağı yağda ne kazandı? Desaz yağda. Eylemler yağı yağdır ne kazanmış bir sal yağdır. Ses yaratan, sefa yağdır. İstiyatı yaratan Thank you.
qaçıb al verirsən. Ay göydən hər rəslər, aşıqdilər, yad al ana. Yəni aşıqlər, sevənlər istəyər ki, o halını alınsın. Səhsənin məzmundur belə. Bugün Niftalı bəyin yeni bir kitabının imza günü oldu. Niftalı bəy, sizi təbrik edirik. Çox sağ olun. Yeni bir imzamı qazandınız. Yəni, ən azından imza, kitablara imza atmalı, özünüzə şərəf edirsiniz. Bu kitab Turan evinin, Turan tarixinin bilgisi ilə bağlı idi. Ancaq sizin dilinizdən bilmək istərdik. Bu kitabın yazılmağında məqsədiniz nə idi? Kitabda əsasən Turan tarixindən əlaqəlidir. Çox qədim dövrlərə müraciət elədim. Böyük araşdırmalar apardım. Ədəbiyyatlar oxudum Turançılığa aid. Və Turançılığa aid elmi tarixi yazılar var. Və fikirləşdim ki, bunu bədii formada təqdim edeyim. Əsasən burada epos adlanır ona görə ki, bir millətin tarixini, mədəniyyətini özündə əks etdirən bədii yazılar, deməli nəzm sahəsində olan yazılardır. Bunlar siz bilirsiniz, bu janrdır. Çoxdan qədim devrlərdə müraciət olunub. Sonra bu müasir dövrdə dastan epos janrına mən müraciət elədim. Şürə olsun, sağ olsun, oxucuların dediyinə görə alınıb, mən ona çata bilmişəm. Əsas burada mən bütün bəşəriyyəti birlə səsləmişəm. Həqiqəti demişəm ki, bəli, Türk xalqı çox qədim xalqdır və bu xalqdan demək olar ki, mənim yox, qərb alimlər də deyir ki, Türk bəşəriyyətin şəcərəsinin başında durur. Bu məqsədlə müəyyən fikirləri, bədii obrazları orada verməklə əsasən burada insanları haqq ədalətə çağırmaq və dünyamızda olan müəyyən Türkə qarşı olan müəyyən əks mənfi münasibətlərin də qarşısına sədd çəkmək fikrində oldum. Sağ olun. Yəni kitabın əsas ideya, məzmunu bundan ibarət olun. Sağ olun. Turan elindən bir demək olar ki, bizim irticalara, dünya aləmindəki Turan elmini, türkçülük qəbul etməyənlərə bir mesaj idi. Bəli. Bu kitab bir ismarıcı idi və ən azından bütün türkçülüyün birləşməsi üçün bir gözəl məram idi. Və bu, biz istəyərdik ki, belə məramlarınız, belə məqsədli yazılarınız çox şaxəli olsun və axarlı olsun. Növbəti kitablarınız da bu mövzuda və bu bilgidə daha çox olsun. Ən azından bizlər oxuyaq, informasiya alaq və gələcək nəsilləri də biz türkçülük ruhunda tərbiyə edək. Təşəkkür edirik. Çox sağ olun. Minnətdaram. Bizə dərin-dərin təşəkkürlərimi bildirirəm ki, vaxt ayırıb bizim bu məclisdə iştirak elədiniz və belə bir müsabiqəni götürdünüz. Sizə də uğurlar arzu edirəm. Çox sağ olun, təşəkkür edirik. Sağ olun. Eşkin atasını yaxan qanına, çəkər sinəsinə, yadağı gətər. Dildə zik eləyən sənaya gələr, ayaqdan zan gedər, sənaya gələr. Əzrail gezilər, sənaya gələr, yığılar qəssalar, Yadağı gələr. Qarda seyr eləyən şir indi hanım. Dəhandan ləzzəti şirindir. Hanım, aşıqın cananı şirindir. Hanım, ya Abdullah desin, ya dağı gəz, ər.